İndi isə yeni mövzumuzu müzakirə edək. Dediyimiz kimi yeni mövzumuz aparat təminatı adlanır. Gəlin biz bilirik ki, kompüterin bir neçə qurğuları, yəni aparatları var. Gəlin baxaq görək bu aparatlar bizə hansı məqsəddə, hansı işimizdə kömək olur. Gəlin belə bir situasiyaya baxaq. Deyir, Kamilə kompüter oyununun videosunu çəkmək istəyir. Biz bilirik ki, biz video hər hansı bir obyektin, hər hansı bir əşyanın, oyunmu deyək, əşyanın mı deyək, hər hansı bir obyektin şəklini və videosunu çəkmək istəyirsə, bizə mütləq nə lazımdır? Bizə kamera lazımdır. Deməli, əgər Kamilə oyunun videosunu çəkmək istəyirsə, ona mütləq ki, kamera lazımdır. Gəlin yeni mövzumuzun təhlilinə baxaq. Deməli, ikinci qurğumuz mikrofon adlanır. Kompüter mikrofonun köməyi ilə eşidir. Bu nə deməkdir uşaqlar? Tutaq ki, siz hal-hazırda mənim səsimi eşidirsiniz video üzərindən və bu səs sizə kompüterin mikrofonunun köməyi ilə sizə ötürülür. Yəni, biz informasiyanı kompüterə mikrofonun köməyi ilə ötürürük. Baxın, burada aşağıda müxtəlif mikrofon şəkillərini də görə bilərsiniz. Növbəti qurğumuz kompüterin kamerası adlanır. Kompüter kameranın köməyi ilə görür. Təsəvvür edin ki, kamera kompüterlərin və yaxud da telefonların gözləridir. Biz əgər hər hansı bir bayaq da dediyim kimi obyektin və yaxud da öz şəklimizi çəkmək istəyiriksə, mütləq bizə nə lazımdır? Kamera lazımdır. Sonra kompüter informasiyanı mikrofon, kamera, klaviatura və siçanın vasitəsilə qəbul edir. Bəli, biz hər hansı bir məlumatı kompüterə daxil etmək istəyiriksə, bu zaman bizə hansı qurğular köməyimizə çatır? Səs informasiyanı mikrofonun vasitəsilə, görüntünü, şəkili və yaxud da videonu kameranın vasitəsilə, yazını klaviaturanın vasitəsilə, siçan ilə də hər hansı bir tutaq ki, bizə fayl göndərilib, siçan vasitəsilə də onu və yaxud da hər hansı bir proqram açmaq istəyirik, siçan vasitəsilə də onu həyata keçirə bilirik. Gəlin növbəti qurğumuza keçək. Növbəti qurğumuz kompüter monitor adlanır. Monitor kompüterdəki informasiyanı göstərir. Yəni hər hansı bir bizə necə deyək, məlumat göndərilir və yaxud da burada görürsünüz ki, kompüterin oyun personajlarının hərəkətini deyir. Və yaxud da biz hər hansı bir oyun oynayırıq, həmin oyunu biz harda görürük? Təbii ki, kompüterin ekranında və yaxud da kompüterin monitorunda. Digər qurğumuz uşaqlar adlanır printer. Printer nədir? Məsəl üçün, siz hər dəfə vərəqlər üzərində KSG-lər işləyirsiniz və yaxud da adi kitablarda məlumatlar oxuyursunuz. Həmin kitablara və yaxud da həmin vərəqlərə informasiya nəyin vasitəsilə yerləşdirilir? Printerin vasitəsilə. Printer verilən məlumatı kağız üzərinə çap edir. Bir də qeyd edirəm, printer verilən məlumatı kağız üzərinə çap edir. Biz bayaq da qulaqlıqlardan danışdıq. Gəlin bir də ümumiləşdirək. Kompüter qulaqlıq və səs ucaldanların köməyi ilə səs informasiyasını səsləndirir. Bəli, biz musiqiyə qulaq asırıqsa qulaqlıqdan istifadə edirik. Hər hansı bir yüksək səslə musiqiyə qulaq asmaq istədikdə isə səs ucaldanlardan istifadə edirik. Gəlin, indi baxaq görə hansı qurğular dedik? Qulaqlıq, kamera, klaviatura, siçan, monitor, mikrofon, səs ucaldan və printer. Deməli, bizim bugün dərsimizdə keçdiyimiz aparat təminatı hansı oldu? Aparatlar hansılar oldu? Bir də təkrar edək. Qulaqlıq, kamera, klaviatura, siçan, mikrofon, monitor, səs ucaldan və printer. Gəlin indi uşaqlar baxaq görək ki, bu qurğular hansı məqsədlə istifadə olunur. Biz dedik ki, qulaqlıq bizə nə verir? Səs informasiyanı bizə ötürür. Mikrofon nədir? Bizim səsimizi kompüterə göndərir. Və yaxud da monitor nədir? Kompüterdə olan hər hansı bir informasiyanı bizə göstərir. Baxın, bu informasiyanın xüsusiyyətlərinə görə qurğular bir neçə yerə ayrılır. Daha doğrusu 3 yerə ayrılır. Bunlar nədir? Giriş qurğuları. Giriş qurğusu nədir uşaqlar? Bax, bayaqlar biz dedik ki, əgər tutaq ki, kompüterə mətn informasiyası daxil etmək istəyiriksə, bizim köməyimizə nə çatır? Klaviatura. Deməli, giriş qurğusu
istifadəçi tərəfindən, yəni bizim tərəfimizdən kompüterə daxil etmək üçün olan qurğulardır. Yəni, məsəl üçün, buna aiddir klaviatura, buna aiddir mikrofon, biz səsimizi istəyirik ki, kompüterə daxil edək, buna aiddir kamera, istəyirik görüntümüzü çəkək, kompüterə göndərək. Deməli, bunların hamısı nədir? Giriş qurğusudur. Çıxış qurğusu. Çıxış qurğusu informasiyanı kompüterdən istifadəçiyə ötürür, kompüterdən insana ötürür. Bu, giriş qurğularının əksidir. Məsəl üçün, monitor, qulaqlıqlar, səs ucaldanlar, printerlər. Biz dedik, printer nə edir? İnformasiyanı kağız üzərində çap edir. Yəni, bizə verir. Və yaxud da dedik ki, monitor nə edir? Kompüterin daxilində olan hər hansı bir informasiyanı bizə göstərir. Ona görə buna deyirik, bu qurğular adlanır. Nə qurğuları? Çıxış qurğuları. Uşaqlar, bu qurğuların hər ikisini, bu proseslərin hər ikisini yerinə yetirə bilən qurğulara isə deyilir nə? Giriş, çıxış qurğuları. Bunlar həm informasiyanı qəbul etməyi bacarır, həm də ötürməyi bacarır. Məsəl üçün, burada sensorlu ekran yazılıb. Sensorlu ekran nə deməkdir? Hamının evdə bilirsiniz ki, mobil telefonları var. Mobil telefonlar məhz sensor ekranların köməyi ilədir. Siz orada ekrana toxunanda yazı da yaza bilirsiniz. Telefonun içindəki, məsəl üçün, şəkili görə də bilirsiniz. Buna görə onlara deyilir həm giriş, həm çıxış qurğuları. Sonra, gəlin indi ümumiləşdirək. Bir də şəkillərində də burada baxaq. Dedik ki, giriş qurğuları hansılardır? Mikrofon, kamera, siçan və klaviatura. Çıxış qurğuları hansılardır? Qulaqlıq, monitor, səs ucaldan, printer. Giriş-çıxış qurğuları hansılardır? Sensorlu ekran, VR, dəbilqə nədir uşaqlar? Siz yəqin ki, Apple-ın, necə deyərlər, AirWatch-larını görmüsünüz. Üzr istəyirəm uşaqlar. Deməli, bu xüsusi süni intellektlə işləyən nələrdir? Eynəklərdir. Deməli, bunlar da həm nədir? Həm giriş qurğusudur, həm çıxış qurğusudur. Yaxşı, bəs biz qurğulardan danışdıq. Bəs informasiya kompüterdə nəyin köməyi ilə saxlanılır? Biz bilirik ki, biz informasiyanı öz yaddaşımızda saxlayırıq. Eyni qaydada da kompüterdə informasiyanın yaddaş qurğusu var və bu yaddaş qurğusu gördüyünüz kimi burada şəkili də var. Sərt disk adlanır. Deməli, informasiya kompüterin yaddaşında nə ilə saxlanılır? Sərt diskin vasitəsilə. Biz informasiyanın ötürülməsindən danışdıq, saxlanılmasından danışdıq, bir də qaldı emal prosesi. Uşaqlar, kompüterin beyni prosessor adlanır. Kompüterin beyni prosessor adlanır. Və bu prosessor bütün kompüterdə olan informasiyaları nə edir? Emal edir. Baxın, burada prosessorun şəkli var. Kompüterin nə idi? Prosessor beynidir və informasiyanı emal edir. Gəlin, indi bir də ümumiləşdirək. Baxın, burada da prosessorun şəkli var və o nəyin daxilində yerləşir? Sistem blokunun daxilində yerləşir. Bir də proseslərimizi və qurğularımızı ümumiləşdirək və bununla da dərsimizi yekunlaşdıraq. Biz dedik ki, bizim bir neçə aparat qurğularımız var. Deməli, var monitor, klaviatura, siçan, sistem blok, kamera. Bunlar hamısı nədir? Qurğulardır. Və bu qurğular hamısı bizə informasiyanı ötürmək üçün istifadə olunur. İstər kompüterə ötürmək üçün, istər kompüterdən insana ötürmək üçün. Deməli, kamera, printer və sadaladığımız qurğular nədir? İnformasiyanı ötürən qurğulardır. İkinci prosesimiz saxlanılma idi. Saxlanılma qurğusu hansıydı? Sərt disk. Saxlanılma qurğumuz nədir? Sərt disk. Yaxşı, bəs informasiyanı kompüterdə emal edən qurğumuz hansıdır? O da adlanır prosessor. Bugünkü aparat təminatı dərsimiz demək olar ki, bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Ümid edirəm ki, qısa da olsa sizlərə məlumat verə bildik.